Hər vaxtınız xeyir olsun əziz şagirdlər, hər birinizi salamlayıram və bu gün biz martın 2 tarixində keçirilən buraxılış imtahanının e, C variantının e, cavablarına baxacağıq. E, 7 ilə başlayırıq, yuxarıdakı diləmə mətni ilə əlaqəlidir. Deməli 7-də "Be goes to the counter on Sundays if the weather wind". Şərt budaq cümləsidir, if var. If-dən sonra billər gəlməz. B getdi, D getdi, C getdi. Və Aynan enin arasında qalanda e variantında görürük ki, zaman uyğunsuzluğu var. Bir tərəfi boz, bir tərəfi vil vil verə bilmirəm. Ona görə doğru variantımız A variantı. We won't to we won't go to the counter on Sunday if the weather is windy. Davam edək digərinə. Aha. Deməli, digər suala gəldikdə Mr. Smith has to go to the conference Deməli bu nədir? Yuxarıdakı cümlə təsdiikdirsə, aşağıdakı təsdiik, yuxarıdakı inkardsa, aşağıdakı cümlə inkar olacaqdır. Yuxarıdakı cümləm təsdiikdir. Has to var modal fel var. O zaman aşağıını inkarla verə bilmirəm mən. İnkarları sildim, A variantında siləcəyəm. B ilə C-nin arasında qalıram. Has to da modal feldir. Biz bilirik ki, sualı, inkarı have the, has the bu modal felən sual və inkarı do və does ilə düzəlirici. Ona görə də C variantını silirəm. Doğru variantımız B variantıdır. Gəldik 9-a. 9-da isə cümlə düzəltmədir. Cümlədə hər zaman birinci mbtadə gələr. O zaman the boy, daha sonra xəbər gələr. has been cutting, daha sonra tamamlıq the wood, daha sonra yer zərfliyi in the garden, daha sonra isə zamanın üzü gələcək 62. 351462. Doğru variantımız E variantıdır. Ona gəldikdə isə onda bağlayıcılardır. Biz bilirik ki, asa orlu var. Yanlış. Naiza norlu var. Yanlış. Bos andlılar. Yanlış. Not only but also olardı, olsa yoxdur. Yanlış. O zaman doğru variantımız B variantı. Bos she and her sister live in New Orleans bu formata olacaq. 12-yə gəldikdə isə 12-də cattle toplu isimdir və biz bilirik ki, toplu isimlərin xəbərləri cəm də olar. Ona görə də A və B variantı doğru variant olacaqdır. Bunu qətiyə və qətiyən tək formata götürmək olmaz. 12-də davam edərək, 12-də Christmas is celebrated on December 25th. Deməli tag questionda tag questionlar nə olur? Əsas cümlədən vergüllə ayrılır. Tag questionlarda əvvəlki cümləyə baxıram, təsdiqdir. Deməli mənə inkar lazımdır. Mən inkar lazımdır. Amma passive-də də is elaborated deyir. Məçhulun, yəni indiki zamanın passividir. Ona görə didn't-la verə bilmirəm, didn't-la verə bilmirəm. İndiki zamanın passividir, is-lədir. O zaman biz geri dönüşü. Elə is-in özü ilə eləcək. Doesn't-la yox. Ona görə bunu da çıxıram. D variantı da təsdiqlədi çıxıram. Doğru variantımız i e variantı. Yəni nöqtə vergüldən əvvəlki hissə təsdikdirsə, vergüldən sonra inkar. Vergüldən əvvəlki hissə is-lə verdiksə, vergüldən sonraki hissə ilə isn't-da olacaq. Davam edək 13-lə. 13-də bizdə nə istəyəcəkdi? Hə, dərəcə, e, sifətin dərəcələri. Burda dərhal as as görürük və biz bilirik ki, as as olan yerlərdə yalnız yalnız positive degree, yəni adi dərəcədən istifadə olunacaq. Ona görə doğru variant strong olacaq. The tiger is as strong as the lion. Doğru variantımız C variantı. Gəldik 14-ə. 14-də modal felərdir. Burada e, bilməm düşür, düşmür. Burada to var. Biz bilirik ki, modal felərdən must, should, can, de heç vaxt özündən sonra to tələb etmir. Have to. Bəli, have to olacaq. Amma D variantını götürə bilmirəm. Çünki bayaq qeyd elədiyim axı have in, has in modal felərin hamısının sualı, inkarı do və ya does ilə düzələcəkdir. Ona görə də Bunu don'tla versək daha doğrulardı. Yalnız və yalnız doğru variantımız i e variantı. I have to wash the dishes. Mən qabları yuymalıyam. Have to məli mənasını ifadə edəcək. 16-ya gəldikdə isə yaxın mənalı sifətlər istəyir. Devoted sədaqətli, burada ha, deməli devoted sədaqətli, sədaqətli. faithful sədaqətli. 1 və 4. Fearful qorxulu, proud qürurlu, fearful də pəridmiktir. Ona görə heç biri uyğun gəlmir. 16-ya gəldikdə isə nida cümləsidir. Biz bilirik ki, nida cümləsi what, the, how də bunlarda necə olacaqdır. Söz sırası ilə mübtəda, xəbər, yəni təsdiq cümlələrində olduğu kimi olacaqdır. What amazing your shoes, what amazing shoes you have bu doğrudur, bir doğru. Bir də deyəcək ki, how amazing your shoes are doğru, amma heç vaxt həvllər qabağa keçə bilməz. Çünki adi cümlə sırasında olmalıdır. O zaman 12 A variantı doğru variant olacaq. 17-yə gəldikdə isə yeyərik. The chess players mistake. Doğru, birbizdə doğrudur. The woman's di bu formatda deyə bilmərik. Apostrof içəridə s içə çöldə olmalı idi. Ona görə bu da yanlış. 3-ə gəldikdə isə child children yəni apostrof isdə düzəlir. Doğru. 4 yanlışdır. Niyə? Qarşısında to gəlirsə cəmləşməli idi. Daha sonra yiyəlik qəbul etməli idi. Ona görə yanlış. 5-dəki doğru. 1 3 5 bəli B variantı doğru variant olacaq. 18-ə gəldik. 18-də uzlaşma, police man, cəm olduğu üçün buna görə olacaqdır. Deməli ona görə zətfə çıxdım, 2 çıxdım, s isə çıxdım. İkinci tərəfdə də bravery bunu deyir. Yəni police man bravery. O zaman o da tək olduğu üçün dildə çıxıram, doğru variantım A variantı. 19-a gəldikdə isə passivə çeviririk. Jane teaches English. Jane teaches. İndiki indiki zamandadımı? Bəli. O zaman mən indiki zamana gedəcəyəm. Passivə. Voz olmaz, voz olmaz. English taught deyir. Burada heç yoxdur. Jane-in özünü yox, tamamlıqı inglishi gətirməliyik. Yoxdur. O zaman bir variantı. English is taught by Jane. Bu format olur. 20-yə gəldikdə isə sözönlərdir. Sarah is looking for the book that once belonged to her father. Atasına məxsus olan kitab axtarırdı. For və to Bəli, doğru variantımız D variantı. 21-ə gəldikdə isə artikllar deyir. Washington artikl olmayacaq, xüsusi isimdir. D-ni çıxaq, i-ni çıxaq. United States mütləq izətkinə istifadə olunur. Ona görə B-ni də çıxam. Pacific Ocean okyanada da gərək olar. O zaman doğru variantımız A. 22-yə gəldikdə isə I'm looking forward to do, deyir. Deməli, looking forward to do, deyirsə özünə sıra ingilizi faydalı olacaqdır. C variantı. Gəlim mətn hissəsindən davam edək. Uh, Morocco situated in North Africa is a colorful country which is diverse has a history and amazing culture. Uh, Şimali Amerikada yerləşən uh, Marakeş rəngarəng bir ölkədir ki, hansı ki o onun uh, yəni müxtəlif uh, rəngarəng mədəniyyətə və tarixə malikdir. The origin of the name of the country comes from the Berber language which means land of God. Ölkənin adı isə mənbəyi barbar dilindən gəlir, hansı ki onun mənası Allahın torpağı deməkdir. Chefchaouen also known as the blue pearl of Morocco is one of the most beautiful cities in, uh, in this country. Chefchaouen uh, şəhərində danışır ki, o Marakeşin mavi incisi kimi bilinir ki, hansı ki ölkənin ən gözəl şəhərlərindən biridir. Jentay City is painted in pale blue and it is one of the most popular tourist destination. Və şəhər də tamam ilə mavi solğun, yəni mavirengə boyanıbdı və o turistlərin səyahət etdiyi yerlərdən biridir. There's also a red city which is called Marrakech is Morocco. In Morocco. Uh, Marakeş şəhrin özü isə qırmızı şəhər adlanır. The red color of the city comes from the clay and sandstone which were used to construct most of the old buildings in Marrakech. Buna səbəbi isə, yəni bu adı yaranmasına səbəb isə, şəhərdə olan, Marakeşdə olan binaların, köhnə binaların gildən və yaxud da ki qırmızı torpaqdan tikilməsidir. Moroccan couscous is well cooked. Marrakesh yeməkləri çox adətən yaxşı bişirilir. Knowing how to cook species of e, spices is the most important part of the question. Ədviyələrlə yeməyi necə bişirmək onun mətbəxinin, yəni buran mətbəxinin e, ən mühüm e, hissələrindən biridir. The Moroccan cuisine is mainly influenced by the other nations culture. Marrakesh mətbəxi həmçinin digər xalqların mətbəxlərindən də təsirlənibdir. It uh, consists typically a mixture uh, a mixture of Arabian, Mediterranean uh, and Andalusian tourism with some European influence. Həmçinin deyir, Ərəbistan, Aralıq dənizi, eləcə də Andalusian İspaniyada olan bir ə, yəni İspaniyada olan bir xalqlardandır. Ki, eləcə də de, Avropanın dil bəzi Avropanın təsirlərinə məruz qalmış. Yəni İspaniya xalqlarının, Aralıq dənizinin, eləcə də Ərəb bununla bərabər Avropa xalqlarının təsirlərinə də məruz qalıbdır. Besides Hollywood, Morocco is one of the most popular places to film major action movies. Hollywood-la yanaşa deyim, Marakeş də ə, deməli hərəkət filmlərini, yəni action filmlərini çəkilməsi üçün ən populyar yerlərdən biridir. In fact, if you have some movie or even a part of movie set in the desert, then it was probably filmed in Morocco. Əgər sən hər hansı bir film görmək istəsən və ya uxtad ki, səhrada çəkilmiş film görsən, güman ki, o Marakeşdə səhnələşdirilib, çəkilibdir aha və the crucial part of the Moroccan cuisine təbiki orada qeyd elərdik ki, biz uh, using spices in cooking, uh, cooking properly, yəni ədviyatlarla necə yemək bişirməyi bilmək ən yaxşı e, hesab olunur. Deməli, burada B variantı doğru variant olacaq. 2-yə gəldikdə isə true pisdən doğrunu istəyəcəkdi. Baxaq. The city of Marrakech is entirely painted in pale blue. E, tamamilə Marakeşmi tamamilə mavi rəngə boyadılmışdı, yoxsa orada şəhər adı çəkdi? Onumu deyirdi. Gəlin baxaq. Gəlin baxaq görək hansı olacaq da. Xeyr, təbii ki, Marakeşdən söhbət getmirdi. Ona görə pisdə B bir variant, birincini yanlış götürəcəyik. Morocco is situated in the northern part of the continent. Bəli, doğru. Dedik ki, şimalda yerləşirdi. Thevet Morocco is derived from the Xeyr, barbar dilindən. E, doğrusu daha doğrusu bor, barbar dilindən törənib, doğru olacaqdı. Ə burda isə red yox, biz dedik ki, blu, hər tərəf blu, mavi rəngdə boyadılmışdı. Gəlin baxaq o hissəyə. Aha, deməli, burda hansı şəhəri deyirdi ki? Marakəş idi mi? Xeyr, təbii ki, Şaşşoğan şəhərindən söhbət gedir ki, hansı ki, o mavi rəngə boyanmışdı. Ona görə bu da yanlış olacaqdır. Doğru variantımız, doğru variantımız 2 və 3 D variantı. Davam edək digərləri ilə are the old buildings of Marrakech. Marakeşdə olan köhnə binalar necə idi? Dediyə ki, şəhərə e, qırmızı görüntü, yəni köhnə gildən düzəldilib də və ya baxın bu hissəyə red sandstone and a clay gildən və ya qırmızı daşlardan düzəldirib köhnə binalar. Ona görə doğru variantımız i variantı olacaqdır. Make the city look red. Bu da şəhərə qırmızı bir görüntü verir. Şəhər mətn isə nə haqqındadır? Mətn nə haqqındadır? Mərakeşin Mərakeşdən danışır, tər xabidələrinə, yeməyindən, şəhərlərindən ümumi olaraq bundan danışır. O zaman orucaqdır. Encounter with a great history and culture a variant olacaqdır. Bu bir hissədə keçir deyə biz ümumi olaraq Red Sandston götürə bilərik. Sadəcəcə olaraq Həmin ölkənin tərkibində olan şəhərlərdən danışır, biri qırmızı, biri mavi, amma ümumilikdə isə mətn Mərakeş haqqındadır. Ona görə account of its great history and culture a variantı doğru variant olacaq. 27-də gəldikdə isə which word from paragraph well uh, one best way to the following the, uh, definition to build something or make something such as road building or mansion e, ev tikmək e, və yaxud da ki yol tikmək e, bina tikmək bunların hamısı tikmək ki dərhal burada görəcəyik nə e, dedi ya ki qırmızı mərakeşdə olan qırmızı binalar nədən düzəldilmişi gildən və red sandstone-dan red sandstone-dan baxın construct qurmaq söz olacaqdır Deməli, 27-də doğru variant contract olacaqdır. Write the synonym of the word and effect from the paragraph 2. E, paragraph 2-dən deyir ki, təsirini. Yəni effect nədir? Təsir. Gəlin görək nə yaza bilərik burada? Influence yaza bilərikmi? Baxın. Aha. Deməli, burada da təbii ki, influence hardadır? Baxın burada. Təsir. Bu sözü yaza bilərik. Davam edək. After Hollywood, Morocco. E, Hollywooddansa Moroko necə bir şəhər idi? E, Dedi ki, action hərəkət filmlərinin çəkilməsi üçün ən məşhur yerlərdən biri idi. Yəni o hissəni işarələyək. Aha, bu hissədə vermişdi. Deməli, Morocco is one of the most popular places to film major action movies. Doğru variant da bu olacaqdır. 29-da gəldik 30-a. Which country uh, answer the question by expression your opinion. Ha, hə, burada isə artıq öz fikirlərinizi ifadə edəcəyisiz. Uh, write at least three sentences. Ən azı 3 cümlə yazaraq fikrimizi ifadə edəcəyik. Which country is the most beautiful in the world and why? Dünyada ən gözəl ölkə hansıdır və nə üçün? Təbii ki, asil kəndiyərik. Ha, Azərbaycan. Okay, bu qədər. Ümid edirəm faydalı oldu. Sağ olun, salamat qalın.